Emektar artist Ülviye Əliyevanın anası Zemfira xanım dünyasını dəyişib. Qaynarinfonun məlumatına görə uzun müddət onkoloji xəstəlikdən əziyyət çəkən Zemfira xanım bugün vəfat edib. Əlavə edək ki, Zemfira xanım Ülviye Əliyevanın bioloji anası deyil, onu övladlığa götürmüşdü. Onunla nəfəs alırdım, canım ciyərim idi, qaynana yox, mənə ana olub. Xəbərdən sarsılmışam, danışa bilmirəm. Bunu Qaynarinfoya açıqlamasında xalq artisti Gülyanaq Məmmədova qaynanasının ölümündən danışarkən söyləyib. Sənətçi qaynanasının Türkiyədə dünyasını dəyişdiyini qeyd edib. Qaynanam həkim idi, Türkiyədə yaşayırdı. Cənazəsini səhərə yaxın gətirdik, bilet almışdıq, yoldaşım dedi ki, gedirəm anamı gətirəcəm, burada yanımızda olsun. Qoymayacaqdıq qayıtmağa. Dekabrın 8-ində burada olmalı idilər, ancaq günorta vəziyyəti pisləşib, elə yoldaşımın qucağında dünyasını dəyişib. Dializ olunsaydı, yaşayacaqdı. Neylədiksə, onu dializə razı sala bilədik, dedi qorxuram, həkim olsa da dializdən qorxdu. Xalq artisti qaynanasının dəfninə Türkiyədən çoxlu həkimlərin gəldiyini vurğulayıb. Əlavə edək ki, xalq artisti Gülyanaq Məmmədovanın ailəsində ağır itki üz verib, sənətçinin qaynanası 79 yaşında dünyasını dəyişib.